Salam müəllimlər, hər vaxtınız xeyir olsun, xoş gördük sizləri. Söz verdiyimiz kimi dərslər artıq ardıcıl gələcək başdan və ən yeni qaydalara əsasən, time 2022-2022-ci il qaydalarına əsasən bizim başdan ardıcıllıqla dərslərimiz var idi, amma 2022 qaydalarına əsasən deyildi. Və çoxsaylı istəkləri, sizdən gələn çoxsaylı istəkləri mən nəzərə aldım. 2022 qaydalarına əsasən başdan bir-bir dərsləri ardıcıl formada yerləşdirəcəm. Və onu dərsə keçid almamışdan əvvəl, dərsə başlamamışdan əvvəl onu da bildirim ki, dərslərimiz həm onlayn formada, onlayn canlı formada keçirilir, həm də əyani formada. Dərslərimizə qoşulmaq üçün 051-580-94-28 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 051-580-94-28. Artıq dərslərimiz Bakı şəhərindədir. Bakı şəhər Elmlər Akademiyası metro stansiyası çıxışında, yaxınlığında yerləşir. Əyani formada dərslərimizə qoşulmaq üçün həmin nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bəli, time 2022 olaraq 2022-ci il dərslərimizə start verdik. İlk dərsdən başlayırıq. Bəli, ilk dərsdə gördüyünüz kimi təhsilə aid sənədlər bizim diqqətimizə yəni gəlir, bu burada var. Yəni eynən Time 2022 kitabını açırsınız, oradakı dərs birlə bağlı, yəni oradan dərslərimizi ardıcıl şəkildə yerləşdirirəm. Birinci, kurikulum nədir? Təhsilə aid sənədlərdə kurikulum nədir? Kurikulum özü təhsil proqramıdır. Bəli, kurikulum nədir, dəyərli həmkarlar? Kurikulum özü bir təhsil proqramıdır. Bəli, kurikulum özü bir proqramdır. Proqram. Kurikulum nədir dedikdə ilk öncə yaddaşa nə gəlir? Kurikulum özü bir təhsilin proqramıdır. İndi gəlin baxaq. Kurikulum təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirən konseptual sənəddir. Baxın, kurikulum nədir? Özü bir təhsil proqramıdır. Təhsilin məzmunu, təhsilin təşkili və təhsilin qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirir. Üç əsas məsələ var, dəyərli həmkarlar. Baxın, kurikulumda, ümumiyyətcə təhsildə üç əsas məsələ var. Hansılarda olar? Məzmun, təşkil və qiymətləndirmə. Görürsünüz, altından da ağ xətlərlə vermişəm məzmunu, təşkil və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirən konseptual sənəddir. İndi təhsildə üç əsas element var. Dedik, məzmun, təşkil və qiymətləndirmə. Kurikulumda bunları öyrənir, məzmunu, təşkili və qiymətləndirməni. Düzdür, düzdür. İndi gəlin baxaq, məzmun dedikdə məzmun nədir? Məzmun. Təhsildə məzmun anlayışı var. Məzmun odur ki, şagirdlərə nə keçəcək, şagirdlər nə öyrənəcək? Bunlar adlanır təhsilin məzmunu. Məzmun dedikdə nəyi nəzərdə tutur? Məzmun odur ki, şagirdlərə nə keçiləcək, şagirdlər nəyi öyrənəcək? Misal üçün, məktəbdə nə keçəcək, hansı kitabdan keçəcək, hansı dərslikdən keçəcək, hansı metodik vəsaitlərdən istifadə edəcək, nə keçəcək şagirdlər? Şagirdlər nə öyrənəcək? Bu təhsilin məzmunudur, yəni şagirdlərə nə keçəcək? Daha sonra ikinci gəlir təhsilin təşkili. Bəli, kurikulum ikinci öyrəndiyi, yəni element, təhsildə əsas ikinci element təşkildir. Təşkil nədir? Bu keçdiyimiz dərsi hansı formada təşkil edəcək? Misal üçün, hansı iş formasından istifadə edəcək, hansı iş üsulundan istifadə edəcək, hansı metoddan dərs keçəcək, hansı texnika ilə dərs keçəcək, yəni dərsi necə keçəcək? Aydındır. Məzmun oldu ki, nə öyrədəcəyik? Məzmun oldu ki, nə öyrədəcəyik? Təşkil oldu ki, bu öyrətdiyimizi necə öyrədəcəyik? Yenə deyirəm, hansı iş üsulundan istifadə edəcəyik? Hansı iş formasından istifadə edəcəyik? Hansı metoddan istifadə edəcəyik? Hansı texnikadan istifadə edəcəyik? Qısaca, bu öyrətdiyimizi necə təşkil edəcəyik? Düzdür. Bu öyrətdiyimizi necə təşkil edəcəyik? Bu nə adlandı, dəyərli həmkarlar? Bu təhsilin təşkili adlandı. Aydındır, birinci nə gəldi? Təhsilin məzmunu, ikinci təşkili. Məzmun oldu ki, nə öyrədəcəm şagirdlərə, hansı dərsi keçəcəm, hansı kitabdan keçəcəm, şagirdlərə nə öyrədəcəm?
təşkil oldu ki, bu öyrətdiklərimizi necə öyrədəcəm? Yəni, hansı iş üsulundan, hansı iş formasından, hansı metoddan necə öyrədəcəm? Nə öyrədəcəm, necə öyrədəcəm? Düzdür. Və daha sonra baxırıq və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirən konseptual sənəddir. Qiymətləndirmə nədir? Qiymətləndirmə də odur ki, bu öyrətdiklərimizi necə qiymətləndirəcəm? Bu öyrətdiklərimizi necə qiymətləndirəcəm dedikdə nəyi nəzərdə tutur? Yəni, qiymətləndirilməsi ilə bağlı bütün məsələləri, yəni məktəb daxili qiymətləndirmənin neçə növ var? 3. Diagnostik, formativ, summativ. Diagnostik qiymətləndirmədən mi istifadə edib qiymətləndirəcəm? Formativ qiymətləndirmədən mi istifadə edib qiymətləndirəcəm? Summativ qiymətləndirmədən mi istifadə edib qiymətləndirəcəm? Yəni necə qiymətləndirəcəyik? Qiymətləndirmə özü böyük bir anlayışdır. Aydındır, misal üçün, formativin özünün vasitələri var, summativin özünün növləri var, vasitələri var, diagnostikin özünün vasitələri var. Bunları öyrənən bir konseptual sənədi, bunları özündə əks elətdirən konseptual sənəd nə adlanır? Kurikulum adlanır. Kurikulum nədir dedik? Bir də baxırıq. Bax, təhsilə aid sənədlər, düzdür. Kurikulum nədir? Təhsil proqramıdır. Təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirən konseptual sənəddir. Aha, indi buna baxırıq. Kurikulum, bax, indi bunun kitab dilindən qaydasına baxırıq. Deməli, kurikulum şagirdlərə nə öyrədiləcəyi və şagirdin nə öyrənəcəyini, virgül, burada virgül. Yəni, bu məzmundur. Fikir verirsiniz, şagirdə nə öyrədiləcək və şagird nə öyrənəcək? Bu nə adlanır? Məzmun. Sonra, təlim-tədris prosesi necə qurulacaq? Yəni, keçdiyin dərs prosesi necə qurulacaq? Hansı iş üsulundan istifadə edəcəksən? Hansı iş formasından istifadə edəcəksən? Bu adlanır təlim-tədris prosesinin necə qurulacağı. Buradan bu tərəfə. Bunlar nədir? Təşkil, yəni təlim-tədris prosesi necə qurulacaq? Aha, bir də baxırıq, kurikulum şagirdə nə öyrədiləcək və şagird nə öyrənəcək? Bu, məzmun. Təlim-tədris prosesinin necə qurulacağı? Bu, təşkil. Və deməli, bu təşkil və həmçinin əldə olunmuş nailiyyət necə qiymətləndiriləcəyi ilə bağlı, biz bu da qiymətləndirmə. Bütün məsələləri özündə cəmləşdirən konseptual bir sənəddir. Aydındır. Kurikulum nədir? Kurikulum özü bir də baxırıq. Kurikulum nədir? Artıq bunu öyrəndik. Kurikulum nədir? Kurikulum özü bir təhsil proqramıdır. Bəli, kurikulum təhsilin məzmunu, kurikulum təhsilin təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirən konseptual sənəddir. Məzmun dedikdə şagirdə nə öyrədiləcəyi, şagirdin nə öyrənəcəyi? Təşkil dedikdə təlim-tədris prosesi necə qurulacaq? Yəni, hansı iş üsulundan, hansı iş formasından istifadə olunacaq? Təlim-tədris prosesi necə qurulacaq? Və qiymətləndirmə həmçinin, deməli, nailiyyətlər necə qiymətləndiriləcək? Bunları özündə cəmləşdirən bir konseptual sənədə nə deyirlər əzəmkarlar? Kurikulum deyirlər. Aydın oldu, kurikulum nədir? Öyrəndik, təhsil proqramıdır. Kurikulum özü bir təhsil proqramıdır. Təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirən konseptual sənədə deyilir. Məzmun nədir? Şagirdlərə nə öyrədiləcək? Təşkil nədir? Öyrətdiyimizi necə öyrədəcəyik? Hansı iş üsulundan, hansı iş formasından, hansı metoddan istifadə edib öyrədəcəyik? Qiymətləndirmə nədir? Bu öyrətdiklərimizi şagirdlərə necə öyrədəcəyik, dəyərli həmkarlar? Bunlar nə adlandı? Kurikulum adlandı. Davam edirik əziz həmkarlar. Davam edək 21-ci əsrdə lazım olan bacarıqlara baxırıq. Gəlin görək 21-ci əsrdə deməli lazım olan bacarıqlar hansılardır? Deyir 21-ci əsrdə lazım olan bacarıqları ümumiləşdirək. Gəlin görək 21-ci əsrdə lazım olan bacarıqlar dedikdə nəyi nəzərdə tutur? 21-ci əsrdə lazım olan bacarıqlar dedikdə nəyi nəzərdə tutur? Gəlin baxaq. Dəyərli müəllimlər, əvvəlki təhsil bilik yönümlüydü. Əvvəlki təhsil bilik yönümlüydü. Misal üçün, hər şey əvvəlki təhsildə biliyə əsaslanırdı. Nəyi nəzərdə tuturam? Misal üçün, bax, tarixdən dərs keçirdik. Əvvəllər dərs keçilirdi, ancaq xronologiya əzbərlənirdi. Filan döyüş nə vaxt baş vermişdi, filan dövlət neçənci ildə qurulub, filan dövlət neçənci ildə dağılıb, filan dövlətin hökmdarı kim olub, filan dövlətin paytaxtı haradır, biliyə əsaslanır.
Coğrafiyadan dərslər idi. Filan dağın uzunluğu nə qədərdir? Filan çayın uzunluğu nə qədərdir? Ən bol sulu çay hansıdır? Filan düzənlik harada yerləşir? Yaddaşa əzbər əsaslanırdı mı? Bəli, bilik yönümlüdür. Misal üçün deyirəm, biologiyadan deyək, qurbağanın neçə ürəyi, neçə kamera, ürəyi neçə kameralıdır, neçə qan dövranı var, misal üçün, filan şeyin neçə bığcığı var, filan şey nədir, ancaq əzbər əsaslanırdı. Yəni, təhsildə əzbərçiliyə yer verir, daha çox yer verilirdi. Misal üçün, bəzi fənlər istisna olmaqla, fizika, kimya, riyaziyyat falan, bu kimi fənlər istisna olmaqla, niyə? Çünki bunlarda daha çox məsələ həlli var axı. Burada daha çox məsələ həlli var. Onun görə qalan fənlərdə əksəriyyət biliş yönümlüdür. Yəni, hər şey biliyə əsaslanırdı. Hər şey yaddaşa, hafiziyə əsaslanırdı. Hər bir şey. Amma indi dərslər bilikdən əlavə bilik yönümlü deyil. İndi müasir dərs bilik yönümlü deyil. Müasir dərslərdə deyir ki, şagirdlərə biliklə üstəgəl bacarıqlar da formalaşdırılmaq lazımdır. Həm biliklər formalaşdırmaq lazımdır. Biliklərlə bərabər həm də nələr formalaşdırmaq lazımdır? Bacarıqlar formalaşdırmaq lazımdır. Və bunlar hansı bacarıqlardır? 21-ci əsr bacarıqlardır. Bunlar hansı bacarıqlardır dedik? 21-ci əsrin bacarıqları sayılır. İndi gəlin görək 21-ci əsrin bacarıqları dedikdə nəyi nəzərdə tutur əssəmkarlar? Bax, bir dənə beyninizdə fikirləşin. Beyninizi bir dənə xəyalən canlandırın. Gözünüzü yumun, yumduz. Yumun, mən də yumum, yumduq. Yaxşı, mən açıram. Gözünüzü yumun, eramızdan əvvəl 400 min il bundan əvvələ gedin. 400 min il bundan əvvəl. İnsan yaşamışdı mı 400 min il bundan əvvəl? Bəli. Həmin dövrdə yaşayan insan üçün hansı bacarıqlar lazımdır? Düşünün. Həmin dövrdə yaşayan insan üçün hansı bacarıqlar? 400 min il bundan əvvələ yaşayıram mən. Mən 400 il bundan əvvəl yaşayıram və mənə hansı bacarıq lazım olar? Əlbəttə ki, mənə hansı bacarıq lazım olar? O əjdahlardan, o dinozavrlardan özünü qoruma, onları ovlama, ov ovlama, nizə düzəltmə, özünü yırtıcı heyvanlardan qoruma və s. 400 il bundan əvvəl yaşamış insana bu bacarıq. Əlbəttə ki, 400 il bundan əvvəl, 400 min il bundan əvvəl yaşamış insana ingilis dilini bilmək, kompüterdə proqramlarla işləmək bacarığı ola bilməzdi. İndi düşünün, 500 il bundan əvvələ gedin. Bax, 500 il bundan əvvələ gedin. 500 il bundan əvvələ düşünün bir dənə beyninizdə o hansı dövrdür? O döyüş dövrü. Bəs yaxşı, indi sual verirəm. 500 il bundan əvvəl yaşanmış insan üçün hansı bacarıqlar lazımdır? Bax, bir insan 500 il bundan əvvələ getdik. 500 il bundan əvvəl insan yaşayır. 500 il bundan əvvələ. Aha, 500 il bundan əvvəl yaşanmış insan üçün hansı bacarıqlar lazımdır? Düşünün. 500 il bundan əvvəl yaşanmış insan üçün at çapmaq, qılınc oynatmaq, yaxşı döyüşmək və s. veləxir. Düzdürmü? Dövrə görə dəyişdi, misal üçün, 400 min il bundan əvvəl yaşamış insan üçün tam fərqli bacarıq idi. 500 il bundan əvvəl yaşamış insan üçün tam fərqli bacarıqdır. Bəs yaxşı, qayıdın bu günümüzə də, gözünüzü yummayın, açın. 400 min il bundan əvvələ getdik, 500 il bundan əvvələ getdik. Qayıdın bu günümüzə. İndi bax, gəlin bu günümüzə. Bu günümüzün insanı üçün, real olaraq bu günümüzün yaşayan insanı üçün hansı bacarıqlar lazımdır? Hə? Bu günün insanı üçün hansı bacarıqlar lazımdır? Aha, bu günümüzün insanı üçün lazım olan bacarıqlar, bax, bunlar 21-ci əsrdə lazım olan bacarıqlardır. Bu günümüzün insanı üçün lazım olan bacarıqlar indi gəlin görək hansılardır. Bu gün üçün lazım olan bacarıqlar 21-ci əsr bacarıqlardır. Bunları müəllim şagirdlərə formalaşdırmağı bacarmalıdır. İndi gəlin görək 21-ci əsr bacarıqları neçə yerə bölünür və hansılardır. 21-ci əsrin bacarıqlarına baxırıq. Bu gün üçün müəllim bunları şagirdlərə formalaşdırmalıdır. 21-ci əsr bacarıqları 3 yerə bölünür. Bunu mən tələbələrimə demişəm ki, sanki düşünün, 3 aliyə bölünür. 21-ci əsr bacarıqları neçə yerə bölünür? 3 yerə bölünür, 3 aliyə, qola bölünür. Hansılardır? Öyrənmə, 4K öyrənmə bacarığı, 4K learning, savadlılıq bacarığı və həyati bacarıqlar. Hansı yerə bölündü? 4K öyrənmə, 4K learning,
savadlıq bacarıqları və həyati bacarıqlar. Savadlıq literacy skills, ingilis dilim superdir və həyati bacarıqlar life skills. Deməli gəlin bunlara baxırıq. 4K öyrənməyə baxırıq. Birinci 4K öyrənmə bacarıqları hansılardır? Baxın, 21-ci əsr bacarıqları 3 qola. Sanki belə düşünün, 3 aliyə bölünür. 3 qola, 3 aliyə bölünür. Hansılardır bunlar? 4K öyrənmə bacarığı, savadlıq bacarıqları, həyati bacarıqlar. Gəlin bunlara baxaq. Birinci 4K öyrənmə. Burada 4 dənə K var. Bax, başlıqda 4 dənə K var. K. Kritik düşünmə, kreativ düşünmə, kooperasiya. 4 dənə K hərfi var. Yenə deyirəm, kritik düşünmə, kreativ düşünmə, kommunikasiya və kooperasiya əməkdaşlıq bacarıqları. Yenə bunlara baxırıq. Kritik düşünmə hansı düşünmədir? Tənqidi düşünmə, tənqidi təfəkkürdür. Bax, 4 dənə K olduğuna görə kritik, kreativ, kommunikasiya, kooperasiya. Buna 4K öyrənmə bacarıqları deyirlər. 4K learning bacarıqları. Learning ingiliscində öyrənmə deməkdir. Deməli, kritik düşünmə nədir? Tənqidi təfəkkürdür. Baxın, çox adam tənqidi təfəkkürü tənqid etmək sözü ilə səhv salırlar. Biri var tənqid eləmək, kimisə tənqid edirsən. Ancaq mənfi tərəflərini, çatışmayan tərəflərini deyirsən. Bu, tənqid etməkdir. Bax, tənqid etməklə tənqidi təfəkkürü səhv salmayın. Biri var tənqid etmək. Hə, mən kimisə tənqid edirəm. Neyirəm? Kiminsə ancaq mənfi tərəflərini deyirəm, çatışmayan tərəflərini deyirəm. Hə, bu, deməli, tənqid etməkdir. Kimisə tənqid edirəm. Bir də var tənqidi təfəkkür. Artıq tənqidi təfəkkür fərqlidir. Tənqidi təfəkkürdə məsələnin həm müsbət, həm mənfi tərəflərini demək lazımdır. Məsələnin həm çatışan, həm çatışmayan tərəflərini demək lazımdır. Həm yaxşı, həm pis tərəflərini demək lazımdır. Bu artıq nə adlanır? Tənqidi təfəkkür adlanır. Baxın, tənqid edəndə ancaq kiminsə pis tərəflərini deyirsən, çatışmayan tərəflərini, görmədiyin tərəfləri, ancaq hansı pis tərəfləri oldu onu deyirsən. Amma tənqidi təfəkkürdə məsələnin həm müsbət, həm mənfi tərəflərini deyirsən. Məsələnin həm yaxşı, həm pis tərəflərini deyirsən. Məsələnin həm çatışan, həm çatışmayan tərəflərini deyirsən. Bu artıq nə adlandı? Tənqidi təfəkkür adlandı. Tənqidi təfəkkürü izah eləmək üçün sizə belə bir misal çəkim. Bax, iki dənə müəllimədir. Mən öz müdavimlərimə də həmişə bu misalı çəkirəm. Xanım müəllimə, Rəvanə müəllimə. İki müəllimədir. Xanım, bir də Rəvanə. İkisinin də ixtisası ibtidai sinif müəllimliyidir. Xanım müəllimə ilə Rəvanə müəllimənin. İkisinin də ixtisası nədir? İbtidai sinif müəllimliyidir. İkisi də bir məktəbdə işləyirlər. Xanım müəllimədir, Rəvanə müəllimədir. İkisi də ibtidai sinif müəlliməsidir. İkisi də bir məktəbdə işləyirlər. Ancaq ola danışmırlar, küsülürlər. Olur da belə bir məsələ ki, küsülü olurlar, küsürlər bir-birindən danışmırlar. İndi olur da narazıçılıq olur. Çəkişməsən, bərkinməsən, belə bir misal da var. Hə, xanım müəllimə ilə Rəvanə müəllimə küsürlüdürlər, danışmırlar. Xanım müəllimə olan müəlliməmiz, ikisinin də ixtisası ibtidai sinif müəlliməliyidir. Xanım müəllimə olan müəlliməmiz açıq dərs keçirəcək. Orada direktor və direktorun müavinləri iştirak edəcək. Xanım müəllimə o açıq dərsə super formada hazırlaşır. Gecə gündüz başlayır o açıq dərsə hazırlaşır ki, mükəmməl bir açıq dərs keçsin. İclas olan günü direktoru və direktorun müavinlərini təhsil şöbəsinə iclasa dəvət edirlər və direktorun müavinləri xanım müəllimənin açıq dərsində iştirak edə bilmirlər. İclas olan, həmin o açıq dərs olan günü, yəni qismətdən, yəni bunlar da gəlib o açıq dərsdə iştirak edə bilmirlər. Direktor götürür, zəng eləyir xanım müəllimiyə, yox, Rəvanə müəllimiyə, onun ixtisasçısı olan. Deyir ki, Rəvanə müəllimə, xanım müəllimənin açıq dərsi idi. Zəhmət olmasa, siz gedin həmin o açıq dərsdə siz də iştirak edin. Bəli, Rəvanə müəllimə gedir xanım müəllimənin həmin o açıq dərsində başlayır neyinə iştirak eləməyə. Ki, xanım müəllimənin o açıq dərsində direktoru tapşırıb axı ki, iştirak eləmək lazımdır. Rəvanə müəllimə də direktorun sözünü təbii ki, yerə salmaq olmaz. Rəvanə müəllimə də gedir xanım müəllimənin açıq dərsində başlayır əyləşməyə, iştirak eləməyə. Xanım müəllimə necə dərs keçir?
Neçə günlərdə ona hazırlaşıb da. Xanım müəllimə super formada, gözəl formada, nümunəvi formada dərs keçir. Düzdür. Deməli, səhərsi bunu da Rəvanə müəllimə görür, qeydlərini aparır. Səhərsi gün direktor işə gəlir. Düzdür. Səhərsi gün direktor işə gəlir və xanım müəlliməni yanına çağırır. Direktor işə gəlir, neyir? Xanım müəlliməni başlayır yanına çağırmağa. Aha, xanım müəlliməni yox, üzr istəyirəm, Rəvanə müəlliməni yanına çağırır. Və sual verir, Rəvanə müəllimə, mən dərsdə iştirak edə bilmədim xanım müəllimənin açıq dərsində. Xahiş elədim, siz iştirak elədiniz. İndi siz deyin görək mənə, necə gördünüz Rəvanə müəllimə, xanım müəllimə necə dərs keçdi, yaxşı dərs keçdi, yoxsa pis dərs keçdi? İndi məsələ var, Rəvanə müəllimə də xanım müəllimə ilə necə deyib? Küsülüdür. Aha. İndi deyin görək, Rəvanə müəllimə necə deməli? Amma xanım müəllimə də adam əziyyət çəkir, gecə gündüz açıq dərsə hazırlaşır. Deməli, xanım Rəvanə müəlliməli düzgün tənqidi təfəkkürü varsa, olanı deyəcək. Nə görüb onu deyəcək? Deyəcək, xanım müəllimə çox doğru, düzgün formada dərs keçdi, vaxt bölgüsünə əməl elədi, uşaqları düzgün ələ ala bildi, sinifi düzgün təşkil elədi, onu elədi, bunu elədi. Nə var onu deyəcək? Düzdür. Deməli, adamda tənqidi təfəkkürü var. Adamın tənqidi təfəkkürü vardır. Amma indi gəlin baxaq. Xanım Rəvanə müəllimənin tənqidi təfəkkürü olmasa necə olacaqdı bəs? Məsələyə qərəzli yanaşacaq. Deyəcək, nə bilim, yox, yaxşı dərs keçmədi, mən xoşlamadım, filan şey onu belə oldu, filan şey. O qədər fikirlər söyləyəcək ki, o qədər fikirlər söyləyəcək. Deməli, xanım o zaman Rəvanə müəllimənin tənqidi təfəkkürü yox olar. Başa düşürsünüz, olmazsa ilə. Yəni, tənqidi təfəkkür budur. Məsələyə obyektiv yanaşmaq, məsələyə düzgün yanaşmaq. Məsələnin həm müsbət, həm mənfi tərəflərini görə bilmək. Məsələnin həm yaxşı, həm pis tərəflərini görə bilmək. Bax, bu tənqidi təfəkkürdür. Məsələyə obyektiv, məsələyə düzgün, məsələyə qərəzsiz yanaşmaq. Nə salır dəyərli həmkarlar? Bu, tənqidi təfəkkür adlanır. Bax, bu birinci 4K öyrənmə bacarıqları içərisində kritik tənqidi təfəkkürdür. İkinci gəlir nə? Kreativ, yaradıcı təfəkkür. Bəs yaxşı, kreativ, yaradıcı təfəkkür nədir? Deyir ki, deyirsən ki, filan kəs necə insandır? Deyir, kreativ insandır, yaradıcı insandır. Yaradıcı insanlar, baxın, bu bir istedaddır, yaradıcı olurlar. Yəni, məsələyə yeni fikirlər, yeni ideyalar tapa bilirlər, yeni fikirlər irəli sürə bilirlər, məsələyə yeni çıxış yolu tapa bilirlər, yeni icad edə bilirlər, yeni kəşflər edə bilirlər. Əlində olanlardan fərqli formada istifadə edə bilirlər. Bax, bu kreativ, yaradıcı düşünmədir. Davam edək, dəyərli müəllim yoldaşlar. Növbəti gəlir kommunikasiya, ünsiyyət bacarığı. Gəlin görək, kommunikasiya, ünsiyyət bacarığı hansıdır? Dəyərli həmkarlar, kommunikasiya, ünsiyyət, əlaqə deməkdir. Ünsiyyət bacarığı nədir bəs? Ünsiyyət bacarığı, bax, adam var, hansısa bir qrupa gedir, qrupda, indi görmüşsünüz də tələbə yoldaşlarınızdan, 4 il, 5 il bir qrupda oxuyur, heç kəslə ünsiyyət qura bilmir, heç kəslə əlaqə qura bilmir. Aydındır. Adam var, amma hamı ilə yaxşı ünsiyyət qura bilir, yaxşı əlaqə qura bilir. Misal üçün, bir qrupa, adam var, bir qrupda 4 il oxuyur, qrup yoldaşlarından düzgün, qaydada heç ünsiyyəti olmur. Adam var, bir qrupda, deməli, 5 ay, 6 ay, 2 ay, 3 ay təzə gəlibdir, hamı ilə tez bazar ünsiyyətə girə bilir. Deməli, həmin adamda nə ünsiyyət bacarığı var, kommunikasiya bacarığı var, ünsiyyət bacarığı var. Baxın, dəyərli həmkarlar, kommunikasiya, ünsiyyət bacarığı budur. Başqaları ilə ünsiyyətə girmək, başqaları ilə əlaqəyə girmək, kommunikasiya, ünsiyyət qurmaq, əlaqə qura bilmək, bu kommunikasiya, ünsiyyət bacarığıdır, dəyərli həmkarlar. Və bir də gəlir kooperasiya bacarığı. Kooperasiya bacarığı nədir? Mötəzədə yazılıb əməkdaşlıq bacarığı. Bəli. Kooperasiyanın digər adı əməkdaşlıqdır. Əməkdaşlıq dedikdə nəyi nəzərdə tutur? Birgə, əməkdaşlıq şəkildə işləyə bilmə. Misal üçün, gəlin buna baxıq. Misal üçün, adam var əməkdaşlıq bacarığı yoxdur. Bir işi ancaq tək görür. Başqası gəlsin, bununla bərabər iş görmək istəsin, həmin işi qatır, qarışdırır birgə, kollektivlə birgə işləmək, qrupla birgə işləmək bacarığı yoxdur. Adam var, bir işi təkdə görür. Başqası gələndə onunla birgə köməkləşib o işi tez də görüb qutara bilir. Deməli, həmin adamda hansı bacarıq var,
həmin adamda kooperasiya, əməkdaşlıq bacarığı vardır. Deməli, öyrənmə bacarıqları neçə yerə bölündü dedik? Öyrənmə bacarıqları 4 yerə bölündü. Hansılardır? Kritik düşünmə, sonra kreativ düşünmə, kritik düşünmə tənqidi düşüncə, tənqidi təfəkkürdür. Sonra kreativ düşünmə, yaradıcı təfəkkür. Sonra kommunikasiya, ünsiyyət qura bilmə bacarığı, ünsiyyət bacarığı. Sonra kooperasiya, əməkdaşlıq bacarığı, birgə əməkdaşlıq edə bilmək bacarığı. Növbəti gəlir kooperasiya, əməkdaşlıq. Baxın, şagirdlərlə biz məktəbdə şagirdlərə indi keçəcəyik gələcək dərslərimizdə. Cütlərlə iş veririk şagirdlərimizə, qruplarla iş veririk, bəli, fikir veribsiz, şagirdlərimizə cütlərlə iş veririk, şagirdlərimizə qruplarla iş veririk. Həmin o cütlərlə iş, həmin o qruplarla iş nədən ötürüdür şagirdlərimizdən? Hə? Həmin o cütlərlə iş ondan ötürüdür ki, şagirdlərdə ünsiyyət əməkdaşlıq bacarığı formalaşsın. Qruplarla, kollektivlə iş ondan ibarət ki, şagirdlər bir-birinlə ünsiyyət qura bilsin, əməkdaşlıq, kommunikasiya və kooperasiya bacarığı formalaşsın. Birinci, deməli, 21-ci əsr bacarıqlarından birinci qol, birinci ailə, hansı ailə oldu? Dedik, 3 qola, 3 ailəyə bölünür. Birinci, 4K öyrənmə bacarığı, 4K learning. Bunlar hansılar oldu? Kritik düşünmə, kreativ düşünmə, kommunikasiya və kooperasiya bacarığı. Aha, ikinci qol, ikinci ailə nə gəlir? İkinci qol, ikinci ailə gəlir savadlılıq bacarığı. Savadlılıq bacarığı hansılardır? Savadlılıq bacarığı 3 yerə bölünür. Gəlin onlara baxaq. Hansılardır savadlılıq bacarığı? İnformasiya savadlılığı, media savadlılığı və texnoloji savadlılıq. Dəyərli müəllimlər, dəyərli müəllim yoldaşlar, savadlılıq bacarığı 3 yerə bölünür. Hansılardır dedik? İnformasiya savadlılığı, media savadlılığı və texnoloji savadlılıq. İndi gəlin görək, informasiya savadlılığı nədir? Deyir ki, faktları, rəqəmləri, statistikanı, ümumilikdə verilən informasiyanı düzgün qavraya bilmək və ondan düzgün istifadə edə bilmək. Faktları, rəqəmləri, statistikanı düzgün qavraya bilmək. Bax, misal üçün, adam var kitabdan informasiya qəbul edə bilmir. Adam var kitabdan düzgün formada informasiya qəbul edə bilir. Düzgün formada kitabı istifadə edə bilir kitabdan, onu oxuya bilir, dərs oxuya bilir, test işləyə bilir. Deməli, bu nədir? İnformasiya savadlığıdır. Biz hər gün kitabdan kitabdan dərs oxuyuruq, test bankdan test işləyirik. Bunlar biz orada nə edirik? Rəqəmləri, statistikanı, verilən informasiyanı qəbul edirik. Bizdə hansı savadlığın olduğunu göstərir bu? Hansı bacarığın olduğunu göstərir? İnformasiya savadlığının olduğunu göstərir, dəyərli həmkarlar. Bəli, növbəti bacarıq nə gəldi? Növbəti bacarıq media savadlığı gəldi. İndi gəlin görək, media savadlığı nədir? Deyir, insanlara mediadan səmərəli istifadə etmək, tənqidi qiymətləndirmək, yaratmaq, informasiyanın etibarlığını müəyyənləşdirmək imkanı verən bir bacarıqdır. Baxın, mediadan səmərəli istifadə eləmək. Bax, siz hal-hazırda bizim videomuzu izləyirsiniz. Bəli. Siz hal-hazırda deyirəm ki, media savadlığına maliksiniz. Deyəsiniz, Coşqun müəllim. Niyə? Çünki əlinizdə olan internetdən, YouTube-dan, mediadan düzgün formada istifadə edib ondan nəsə öyrənirsiniz. Bax, bu media savadlığıdır. Mediadan səmərəli istifadə etmək, tənqidi qiymətləndirmək, yaratmaq imkanı verən bacarıqdır. Bəli, adam var girir YouTube-da ancaq seriallara baxır, kinoya baxır, səmərəli istifadə eləmir. Adam var ki, internetdən, YouTube-dan, digər saytlardan düzgün səmərəli istifadə edir. Bax, bu media savadlığının olduğunu göstərir. Mediadan düzgün istifadə eləmək. Və gəldik texnoloji savadlıq. Bəs yaxşı, texnoloji savadlılıq nədir, dəyərli həmkarlar? Texnoloji savadlılıq əlində olan texnologiyadan, texnoloji savadlılıq budur. Əlində olan texnologiyadan düzgün formada istifadə eləmək. Əlində olan texnologiyadan düzgün formada istifadə eləmək. Texnoloji savadlılıq nədir? Yəni, bax, texnologiyalardan düzgün, səmərəli istifadə etmək bacarığı. İndi gəlin bunlara baxaq. Əlində olan texnologiyalardan düzgün, səmərəli istifadə eləmək. Adam var əlində olan texnologiyadan səmərəli istifadə edə bilmir. Adam var əlində olan texnologiyadan düzgün istifadə edə bilmir. Nə edeyim mən sizə? Tutalım ki, mən adam tanıyıram, gedir 2000-3000 verir bir dənə kompüter alır.
O kompüterə oynayır, yükləyir GTA. GTA bilirsiniz nədir o maşın sürmək, o tək oğlan minir bir-bir maşınlara, cəmatı döyür, maşının əlindən alır, minir sürür. Bax, həmin oyun GTA-dır. Nədir, nədir, mən yaxşı bir oyun oynayım. Adi kompüterlər o oyunu götürə bilmir. Və yaxud da digər oyunlar, o güclü oyunlar, PUBG falan filan telefonlar alırlar, bahalı telefonlar. Deməli, adamın texnoloji savadlılığı yoxdur. Əlində olan texnologiyadan istifadə, düzgün istifadə edə bilmir. Adam var, misal üçün, kompüter alır, laf elə 2000-3000 verir, kompüter alır. Ona hansısa bir maraqlı proqramı yükləyir, o proqramı öyrənir, sonra gedir ondan işə girir. Mən adam tanıyıram, video edit proqramını yükləyib, yəni video redaktor proqramlarını öyrənib, sonra gedib hansısa bir şirkətdə işə giribdir. Deməli, adamın texnoloji savadlığı var. Əlində olan texnologiyadan savad, rəqəmsal, yəni düzgün istifadə eləmək. Laf elə olsun, bu ağıllı lövhə. Mənim yanıma tələbələr gəlirdi, deyirdi ki, mənim bu dərsdən sonra bu ağıllı lövhədə kino qoya bilərsiniz, biz baxaq, çıxlar da keçirdin, qəşək görsənsin. Hansısa bir serialı qoyaq, baxaq. Dedim, o yoldaş, bu dərs üçündür, bu dərs istifadəsi üçündür. Deməli, texnoloji savadlılıq yoxdur, amma biz görürüz, texnoloji savadlılığımız var. Niyə əlimizdə olan texnologiyadan düzgün formada istifadə edirik? Deməli, savadlılıq bacarığı hansıdır? Üç yerə bölünür. İnformasiya savadlığı, əlimizdə olan kitabdan, dəftərdən, testlərdən düzgün formada informasiyanı qəbul etməyimizdir. Media savadlığımız, əlimizdə olan mediadan düzgün formada istifadə eləməkdir. Misal üçün, YouTube-dan, internetdən, Facebook-dan, Instagram-dan düzgün formada istifadə eləməyimizdir. Və texnoloji savadlığı, texnologiyalardan, əlimizdə olan texnologiyalardan düzgün formada istifadə eləməyimizdir. Texnologiyalar nədir? Kompüterdən, ağıllı lövhədən, proyektordan düzgün istifadə eləmək. Deməli, dəyərli müəllimlər, 21-ci əsr bacarıqları hansılardır? 3 aliyə bölünür. Öyrənmə bacarıqları, 4 kalyonik, kritik, düşünmə, kreativ, kommunikasiya, kooperasiya. İkinci gəldik, savadlılıq. Hansılar oldu? İnformasiya, maliyyə, media savadlığı, texnoloji savadlığı. Və daha sonra gəldik, hansına? Həyati bacarıqlar. Həyati bacarıqlara bir dənə ad demişəm, görün nətər demişəm, həyati bacarıqlara. Bir dənə ad demişəm, gündəlik bacarıqlar. Bəli, həyati bacarıq budur, gündəlik bacarıqlar. Yəni, gündəlik insan üçün, hər birimiz üçün gündəlik lazım olan bir bacarıqlar. Aydındır, birinci gəlir nə? Gündəlik bacarıqlar hansıdır? Çeviklik, liderlik, təşəbbüskarlıq, produktivlik, sosiallıq. İndi gəlin çevikliyə baxırıq. Çeviklik nədir? Çeviklik. İndi gəlin baxaq. Çeviklik deyir ki, təfəkkürdə qərarlar verilməsində məqamında operativ düzgün qərar vermə. Planlaşdırılmış iş şəraitinə və ya uyğun vaxtda səmərəli şəkildə dəyişə bilmə bacarığı. Uyğun vaxtda səmərəli şəkildə dəyişə bilmək. Məqamında operativ qərar vermə. Bax, siz hal-hazırda deyim ki, çeviksiniz. Çevikliyiniz var. Deyəcəksiniz, Coşqun müəllim, niyə çevikliyimiz var bizim? Çünki sizin imtahanınız hələ, misal üçün, sertifikasiya hələ yanvardan sonra olacaq, iyulda MİQ olacaq, siz çevik davranıbsınız, dərhal hal-hazırda dərsləri izləyirsiniz, dərslərə qoşulursunuz. Deməli, bu sizdə çeviklik bacarığı var, həyati bacarıqdır. Bir də bilsiniz çeviklik bacarığı nədir? Misal üçün, tələbələr ən çox bilər, tələbə vaxtı tələbə yoldaşın birinə deyirsən ki, git çayı qoy qaynamağa, sinməyə, çaydanı qoy qaynasın, isinsin, çay çək birazdan. Deyir, yaxşı, gedir çay qoymağa, bir yarım saat sonra, 15 dəqiqə sonra istəyirsən ki, durub çay içəsən, həvəslə onu gözləyirsən, baxırsan ki, çaynik qoymur, çaydan qoymur çay içməyə, çay yoxdur. Sual verirsən ki, tələbə yoldaşına, ay yoldaş, bəs mən səndən bayaq xahiş elədim axı, çayı qoy, çay içək. Deyir, çaynikin çaydanın içərisində su yox idi, ona görə mən çay qoymadım. Deməli, qardaş, bu adamın çeviklik bacarığı yoxdur. Niyə? Məqamında operativ qərar verə bilmir, səmərəli şəkildə dəyişə bilmir.
oradakı fikri təmərəli şəkildə dəyişə bilmir. Deməli, nə deməkdir? Sən birinə deyilmişsən ki, qardaş, xahiş eləmişsən ki, çaydanı qoy, çay qaynasın, çay içək. Bunda çayın içərisində su yoxdursa, orada məqamında operativ qərar vermək lazımdır. Fikir, oradakı fikri səmərəli şəkildə dəyişmək lazımdır. Gördün ki, çaydanın içərisində su yoxdur, nə eləmək lazımdır? Çay doldurub, çaydanın su doldurub o formada qoymaq lazımdır qaynamağa. Deməli, adamın çeviklik bacarığı yoxdur. Başa düşürsünüz nə demək istəyirəm? Çeviklik bacarığı budur. Məqamında operativ düzgün şəkildə, planlaşdırılmış şəkildə qərar verə bilmə bacarığı. Həyati bacarıqlar 21-ci əsr bacarıqlarının içərisindədir. İkinci bacarıq nədir? İkinci bacarıq liderlik bacarığıdır. Liderlik bacarığı nədir? Komandanı məqsədə çatması üçün motivasiya etmək, irəli aparmaq bacarığı. Komandanı məqsədə çatması üçün neynəmək? Motivasiya etmək və onu irəli aparmaq bacarığıdır. Bu bacarığın adı nədir? Bu bacarığın adı liderlik bacarığıdır. İndi gəlin görək, komandanı motivasiya etmək, onu məqsədə çatmaq üçün onu irəli aparmaq bacarığı dedikdə nəyi nəzərdə tutur? Gəlin baxaq. Bax, mənə bir də görürsünüz, bir nəfər zəng edir, deyir Coşqun müəllim, biz bir qrup sizin yanınıza gəlmək istəyirik, 7 nəfərik, deyirəm, lap yaxşı, nəsə ünvanı verirəm və s. Beyləxır, gəlir, hamını gətirir hazırlığa, deyirəm, cədvəllərimizi deyirik, ona uyğun cədvəli seçir özü üçün, gəlir, başlayır hazırlığa, gəlir, dərsə qoşulur. Deməli, adamda, bütün komandanda o uşaq gətirir, 7 nəfərin bütün cədvəlini bir nəfər təyin edir. Niyə? Çünki adamda liderlik bacarığı var. Liderlik bacarığı var. Adam da var, liderlik bacarığı yoxdur. Adam da var, liderlik bacarığı yoxdur. Misal üçün, deyir ki, bütün qrup yoldaşlarından soruşur, siz hara gelirsiniz, deyir Coşqun müəllimin yanına. Deyir, elə hə, mən də yazın adımı, deyin, mən də gəlim, də gəlim, orada otururum. Deməli, adamda liderlik bacarığı yoxdur. Şagirdlərdə qruplarla işdə təzəlikcə qrup lideri anlayışı var. Qrup lideri verilir. Artıq o qrup lideri seçilir. Niyə? Çünki onda həyati bacarıqlar inkişaf eləsin, liderlik bacarığı inkişaf eləsin deyə. Növbəti nə gəldi, dəyərli həmkarlar? Liderlik bacarığı gəldi. Aydındır. Növbəti gəlir təşəbbüskarlıq bacarığı. Bəs təşəbbüskarlıq bacarığı nədir? Təşəbbüskarlıq bacarığı. Bax, bu nədir? Deyir, fəaliyyətin daha səmərəli qurulması üçün layihələr, plan, strategiyalar təklif etmək, yeni fikirlər irəli sürmək, təşəbbüs etmək bacarığı. Bax, bu, burada yaradıcı təfəkkür var, kreativ. Bununla bu bacı qardaşdılar, eyni şeydilər. Təşəbbüskar insan yaradıcı insandır. Yeni fikirlər irəli sürmək, yeni ideyalar irəli sürmək, yeni təkliflər irəli sürən insanda təşəbbüskarlıq bacarığı yüksəkdir. Yəni, təşəbbüs eləmək, təşəbbüslər irəli sürmək bacarığı yüksəkdir. Təşəbbüskarlıq bacarığı budur. Hər hansısa bir məsələ ilə bağlı yeni fikirlər, yeni ideyalar, yeni fikirlər irəli sürmək, yeni ideyalar irəli sürmək həmin insanda təşəbbüskarlıq bacarığının olduğunu göstərməkdədir. Növbəti nə gəlir əsəmkarlar? Deməli, gəlin baxaq, həyati bacarıqlar hansılardır? Çeviklik, liderlik, təşəbbüskarlıq, düzdür. Növbəti gəlir produktivlik. Produktivlik sözünün mənası məhsuldarlıq deməkdir. Produkt sözünün mənası məhsul deməkdir. Produktivlik də məhsuldarlıq deməkdir. Produktivlik nədir? Məhsuldar olmaq, produktiv olmaq. Misal üçün, bax, adam var, tələbə var, yəqin ki, görmüşsünüz, səhərdən axşama dərs oxuyur. Bir dərsi qoyur qabağına, səhərdən axşama başlayır, oxuyur, oxuyur, oxuyur. Sonra sual verirsən o dərslə bağlı, 3 dənə sual verirsən, heç nə bilmir. Deməli, adamda hansı bacarıq yoxdur? Produktivlik, məhsuldarlıq bacarığı yoxdur. Deməli, adam məhsuldar adam deyil. Yəni, iş gördüyü işdə səmərəlilik, məhsuldarlıq yoxdur. Adam var, amma bir dərsi bircə saatda oxuyur, bircə saatda oxuyur. O dərslə bağlı nə sual verirsən, hamısını bilir. Deməli, həmin adamda hansı bacarıq var? Həmin adamda produktivlik bacarığı var. Deməli, həmin adam məhsuldar adamdır. Başa düşürsünüz, gördüyü işində məhsuldarlıq var.
Produktivlik bacarığı budur, məhsuldar olmaq, gördüyün işlə bağlı məhsuldar, səmərəli iş ortaya qoymaq produktivlik bacarığıdır. Daha sonra gəlir nədəsə həmkarlar, sosiallıq bacarığı. Aha, qrup yoldaşın olur, deyirsən ki, universitetin bir tədbiridir, gəl gedək ora, deyir, yox, mənlik deyir, mən getmirəm. Ay, deyirsən, universitetin tədbiridir, orada hamı orada olacaq, bütün qrup yoldaşlarımız gedək, bütün fakültələr də orada olacaq, deyir, yox, orada mən tünlük başım götürmür. O tünlük başı götürməyən insanlar sosiallığı olmayan insanlardır. Adam var, sosiallığı var. Adam var, sosiallığı var. Sosiallıq dedikdə nəyi nəzərdə tutur? Sosiallığı var dedikdə onu nəzərdə tutur ki, yəni birgə işləyə bilir, ünsiyyət qura bilir. Bax, bu da kommunikasiya, kooperasiya ilə, ünsiyyət əməkdaşlıq bacarığıyla eynidir. Kreativ yaradıcı təfəkkür, təşəbbüskarlıqla eyni bir şey idi. Amma kooperasiya və kommunikasiya, ünsiyyət əməkdaşlıq, deməli, hansıdır? Sosiallıqla eyni bir şeydir. Gəlin görək, sosiallıqda nədir? Ortaq mənafi maraqlar çərçivəsində qarşılıqlı əməkdaşlığın qurulması. Bəli, bax bu həyati bacarıqlardır. Həyati bacarıqlar hansılar oldu? Bir daha baxaq. Çeviklik, liderlik, təşəbbüskarlıq, produktivlik və sosiallıq olaraq bölündü. Deməli, bir daha baxırıq dəyərli həmkarlar. Bax, bir daha gəlin baxaq. 4K öyrənmə bacarıqlar, 4K learning neçə yerə bölündü? Kritik düşünmə, kreativ düşünmə, kommunikasiya, kooperasiya. Ümumiyyətlə gəlin bir dənə baxaq, bax başdan baxaq. 21-ci əsr bacarıqları 3 qola bölündü. Öyrənmə bacarıqları, 4K öyrənmə, savadlılıq bacarıqları, həyati bacarıqlar. Öyrənmə bacarıqları adlandı 4K learning. Hansılar oldu? Kritik düşünmə, kreativ düşünmə, kommunikasiya, kooperasiya bacarıqları. Daha sonra savadlılıq bacarıqları neçə yerə bölündü? İnformasiya savadlılığı, maliyyə savadlılığı, texnoloji savadlılığı. Daha sonra həyati bacarıqlar neçə yerə bölündü? Çeviklik, liderlik, təşəbbüskarlıq, produktivlik, yəni məhsuldarlıq və sosiallıq. Dəyərli həmkarlarım, gəldik. Kompetensiya anlayışına gəldik. Bəli, yorulmadınız ki, əziz həmkarlar, dinləməkdən yorulmadınız ki, sizi yormuram ki, davam edirik əziz həmkarlar, dərsimizə davam edək və növbəti deməli, davam edək. Bir sıra məsələlər qalıb birinci dərsdə, onlara baxırıq. Kompetensiya. Kompetensiya nə deməkdir? Baxın, kompetensiya nədir? Gəlin, indi buna baxaq. Kompetensiya insanda bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Deməli, 5 element. 1, 2, 3, 4, 5. 5 element insanda bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Bir də deyirəm, bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. İnsanda bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Bu birgə, bu 5-inin birgə kombinə olunmuş istifadəsinə nə deyilir? Bu 5 dənənin birgə kombinə olunmuş istifadəsinə kompetensiya deyilir. Bəli, kompetensiya insanda bilik, bacarıq, vərdiş, keyfiyyət, dəyərin kombinə olunmuş istifadəsi kompetensiya adlanır. Müasir dövrdə insanın yiyələnməli olduğu kompetensiyaların siyahısı 2006-cı ildə Avropa Şurası tərəfindən verilmişdir. Kompetensiya nədir? Bir də deyirəm, insanda bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Bir də deyirəm, bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Bununla bu 5-inin kombinə olunmuş istifadəsinə nə deyilir? Bu 5 dənənin kombinə olunmuş istifadəsinə kompetensiya deyilir. Müasir dövrdə insanın yiyələnməli olduğu kompetensiyalar 2006-cı ildə Avropa Şurası tərəfindən təsdiq olunmuşdur. Gəlin görək, 2006-cı ildə Avropa Şurası tərəfindən təsdiq olunan kompetensiyalar hansılardır? Gəlin baxaq. Bax, birinci, ana dilində ünsiyyət kompetensiyası, 2008 dənə kompetensiyadır. Xarici dillərdə ünsiyyət kompetensiyası, riyazi savad, elm, texnologiya kompetensiyası, kompüterdən istifadə kompetensiyası, öyrənməyi öyrənmək kompetensiyası, sosial vətəndaşlıq kompetensiyası, təşəbbüskarlıq, sahibkarlıq kompetensiyası, mədəni məlumatlıq və özünü ifadə edə bilmək kompetensiyası olaraq
8 dənə kompetensiya bölünmüşdü. Hansılardır? Ana dilində ünsiyyət, xarici dildə ünsiyyət, riyazi sabat, elm, texnologiya kompetensiyaları, kompüterdən istifadə kompetensiyası, öyrənməyi öyrənmə kompetensiyası, sosial vətəndaşlıq kompetensiyası, təşəbbüskarlıq, sahibkarlıq kompetensiyası, mədəni məlumatlıq və özünü ifadə edə bilmə kompetensiyaları olaraq 8 dənə kompetensiya bölünür, dəyərli həmkarlar. Kompetensiya nədir? Bir daha baxaq. Kompetensiya insanda bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Bəli, insanda bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Bunların kombinə olunmuş istifadəsinə, bunların birgə istifadəsinə kompetensiya deyilir. Müasir kompetensiyalar neçənci ildə təsdiq olunub? Hara tərəfindən təsdiq olunub? 2006-cı ildə Avropa Şurası tərəfindən təsdiq olunmuş kompetensiyalar var. Hansılardır 2006-cı ildə Avropa Şurası tərəfindən təsdiq olunan kompetensiyalar? Ana dilində ünsiyyət kompetensiyası, xarici dildə ünsiyyət kompetensiyası, riyazi savad, elm, texnologiya kompetensiyası, kompüterdən istifadə kompetensiyası, öyrənməyi öyrənmə kompetensiyası, sosial vətəndaşlıq kompetensiyası, təşəbbüskarlıq, sahibkarlıq kompetensiyası, mədəni məlumatlıq və özünü ifadə etmək kompetensiyası olaraq kompetensiyalara bölünməkdədir. Və gəldik ən lazım məsələlərdən birinə. Ən lazım məsələlərdən biri hansılardır, əziz həmkarlar? Ən lazımı məsələlərimizdən biri müasir kurikulumun prinsipləridir. Gəlin görək, müasir kurikulumumuzun prinsipləri hansılardır? Gəlin bunlara baxırıq. Bəli, dəyərli həmkarlar, indi mənlə bərabər sadalayın sizdə zəhmət olmasa. Müasir kurikulumun prinsipləri hansılardır, əziz həmkarlar? Müasir kurikulumun prinsipləri. Hə? 6 prinsipi var. Şagird yönümlülük, şəxsiyyət yönümlülük, tələb yönümlülük, nəticə yönümlülük, İnteqrativlik, qiymətləndirmə standartları. Bir də baxırıq, şagird yönümlülük, şəxsiyyət yönümlülük, tələb yönümlülük, nəticə yönümlülük, inteqrativlik, qiymətləndirmə standartı. Gəlin bir-bir başdan izah eləyə-elə gedək görək, şagird yönümlülük nədir, şəxsiyyət yönümlülük nədir, tələb yönümlülük nədir və s. və eləxir. Şagird yönümlülük deyir, təhsil sahəsində fəaliyyətlərin, təhsil alanların mənafeyinə, maraq və tələbatların ödənilməsinə, istedad və qabiliyyətlərinin, potensial imkanların inkişafına xidmət etməsidir. Şagird yönümlülük dedikdə nəyi nəzərdə tutur? Yəni, fəaliyyətlərin, şagirdlərin, maraq və şagird yönümlülükdə deyir ki, fəaliyyətini elə qur ki, deyir müəlliməm. Bax, şagird yönümlülük prinsipinə mən bir dənə söz demişəm, artıq bu dillər əzbəri olub. Şagird yönümlülük prinsipində bu loru dildə deyir ki, müəllim, şagirdin neynə? Nazı ilə oyna. Bəli, şagird yönümlülük prinsipi budur. Təhsil sahəsində fəaliyyətlərin, təhsil alanların mənafeyi, maraq və tələbatların ödənilməsi, istedad və qabiliyyətlərinin, potensial imkanların inkişafına xidmət eləsin. Deyir müəllim, Dərsi elə qur ki, şagirdlərin maraq və tələbatları nəzərə alınsın. Şagirdlərin istedad və qabiliyyətləri, potensial imkanları üzə çıxsın. Misal üçün, maraq, bax, burada əsas açar söz şagirdin nazı ilə oynamaqdırsa, yəni şagirdin maraq və tələbatlarının ödənilməsi. Harada maraq sözünü gördünüzsə, şagirdin marağını nəzərə alınması, açar söz kimi qəbul edin. Harada bu maraq sözünü gördünüzsə, harada şagirdin marağının nəzərə alınması gördünüzsə, bilin ki, şagird yönümlülük prinsipidir. Deyir ki, müəllim şagirdlərə, bax, belə bir burdan situasiya sualı düşür və üstə gəldə 20 sualdan ikisi burdan düşə bilər. Yəni, deyin biləsiniz və situativ suallar düşür burdan, situasiya əsaslı suallar düşür. Gəlin sizə bir iki situasiya misalı çəkim. Deyir ki, Rəvan müəllim dərsdə, deməli, hər zaman müasir iş üsullarından istifadə edib dərsi əyləncəli formada keçir. Rəvan adında müəllimimiz var. Rəvan müəllim dərsə gəlir həmişə. Dərsdə müasir, əyləncəli, interaktiv iş üsullarından istifadə edərək dərs keçir və bu üsulda şagirdlərin marağına səbəb olur.
Aha. Mürəvvan müəllim dərsə gəlir, dərsdə hər zaman müasir, maraqlı, interaktiv üsullardan istifadə edərək dərs keçir və bu da şagirdlərin marağına səbəb olur. Ona görə də bu şagirdlər Rəvan müəllimin dərsini həmişə səbirsizliklə gözləyir və həmin dərsin başlanmasını çox istəyirdilər və həmin dərsə çox maraqlı hazırlaşırdılar. Rəvan müəllim kurikulumun hansı prinsipinə əməl edir? Cavab: Şagird yönümlülük. Niyə? Şagirdlərin nazı ilə oynadı mı bu Rəvan müəllim? Bəli. Şagirdlərin maraq və tələbatlarını nəzərə aldı mı bu müəllim? Bəli. Bax, bu şagird yönümlülük prinsipi budur. Şagirdlərin nazı ilə oynamaq, şagirdlərin maraq və tələbatlarını nəzərə almaq. Baxın, bax, bu şagird yönümlülük prinsipidir. Şagirdlərin nazı ilə oynamaq, şagirdlərin maraq və tələbatlarını nəzərə almaq şagird yönümlülükdür. Şagirdlərin təhsil alan mənafeyinə, maraq və tələbatlarının ödənilməsinə, istedad və qabiliyyətlərinin, potensial imkanlarının inkişafına xidmət etməsidir. Bu nə adlandı, dəyərli müəllimlər? Bu, şagird yönümlülük adlandı. Aydındır, bunun adı oldu şagird yönümlülük. Davam edirik. Növbəti nə gəldi əsəmkar? İndi növbəti situasiya sualı deyim. Bax, deyirəm ki, Fikrət müəllim həmişə coğrafiya müəllimi idi. Həmişə dərsə gələn zaman Globus, Atlas, xəritə gətirirdi. Dərsi proyektorla maraqlı keçirdi. Yəni, müasir texnologiyalardan istifadə edirdi. Əyani vasitələrdən geniş istifadə edirdi. Bu, deməli, buna görə də Fikrət müəllimin dərsi şagirdlərin marağına səbəb olur. Səbəb olurdu. Şagirdlər həmin dərsi həvəslə, daha da həvəslə oxuyurdular. Fikrət müəllim kurikulumun hansı prinsipinə əməl edirdi? Şagird yönümlülük. Niyə? Şagirdlərin maraq və tələbatlarını nəzərə alır, nazı ilə oynayır. Başqa bir misal çəkim. Deyirəm ki, Aydan müəllimə dərsdə şagirdlərlə hansı iş üsulundan istifadə edəcək, hansı iş formasından istifadə edəcək? Baxın, deyirəm ki, Aydan müəllimə dərsdə şagirdlərlə hansı iş üsulundan istifadə edəcək, hansı iş formasından istifadə edəcək? Bunu deməli, şagirdlərlə birgə müəyyən edirdi. Müəllim hansı prinsip əməl edir? Bax, Aydan müəllimədir. Biri var müəllim ki, də özü hansı iş üsulundan istəyir, o iş üsulundan da dərs keçə, şagirdlərin maraqlarını, fikirlərini öyrənməyə. Amma Aydan müəlliməni ağarır, girir dərsə, görür uşaqlara, deyir ki, uşaqlar, bu dərsə hansı, bugün hansı iş üsulundan istifadə edək, hansı iş üsulundan istifadə edib dərs keçək. Yəni, şagirdlərinin Aydan müəllimə maraq və tələbatlarını gözləyir. Bu hansı iş üsuludur, dəyərli həmkarlar? Bu hansı prinsip əməl olunur burada? Şagird yönümlülük. Yəni, loru dildə başa düşün ki, şagird yönümlülük budur ki, şagirdlərin nazı ilə oynayırsan, şagirdlərin biraz nazı ilə oynayırsan. Daha sonra növbəti prinsipimiz nə gəlir? Növbəti prinsipimizin adı gəlir şəxsiyyət yönümlülük prinsipi. Bəs yaxşı, şəxsiyyət yönümlülük prinsipi nədir? Şəxsiyyət yönümlülük prinsipinə baxırıq. Təhsil alanlarda idrak, ünsiyyət və psixomotor fəaliyyətləri əsasında həyati bacarıqları inkişaf elətdirməklə onlarda milli və bəşəri dəyərlərin formalaşdırılması. Bir də deyirəm, təhsil alanlarda idrak, ünsiyyət, psixomotor bacarıqlarını əsasında onlarda həyati bacarıqların inkişaf etdirilməsidir. İndi gəlin baxaq. Baxın, şəxsiyyət yönümlülük prinsipinə baxaq. İmmətcə, kurikulumu qoydum qırağa. İnsanda 3 tip bacarıq var. Hansı bacarıqlardır bunlar? 3 tip bacarıq. İdrak bacarığı, ünsiyyət bacarığı və psixomotor bacarıqlar. Bəli, insanda 3 tip bacarıqlar var. Yəni, bunu psixologlarda, pedagoglarda müəyyən edib. İdrak bacarıqları başla bağlı olan bacarıqlardır. Ünsiyyət bacarığı dillə bağlı olan bacarıqdır. Psixomotor bacarıqlar hərəkə bacarıqdır. Yəni, əl-qol bacarığıdır. İndi gəlin baxaq görək, idrak bacarığı hansıdır? İdrakçı bacarıq o başla bağlı olan bacarıqdır. Bu bacarıqlı insanlar başı yaxşı işləyir bu insanların. Başı nə cür yaxşı işləyir? Deyirəm ki, flankəs idrak bacarıqlı insandır da. Necə insandır? Yəni, başı yaxşı işləyir, hansısa bir məsələni təsəlli eləyir.
Hansa bir məsələ ilə bağlı rahat fikir yürüdə bilir, məntiqi daha yaxşıdır, bir dərsi oxuyur, tez yadında qalır, tez məsələ həll eləyə bilir, neyse yaxşı başa düşür. Yəni, başı yaxşı işləyir də, qardaş, idrak bacarığı güclüdür. Var da aranızda idrak bacarıqlı insanlar, düzlü dəyərli həmkarlar. Elə müəllimlərin özü idrak bacarıqlı insanlardılar ki, müəllim olublar. Sonra gəlir ünsiyyət bacarıqlı insanlar. Ünsiyyət bacarıqlı insanlar nədir, dəyərli həmkarlar? Ünsiyyət bacarıqlı insanlar bunlarda ünsiyyət bacarığı güclü olur. Yəni, ünsiyyət qurub, əlaqə qura bilmə bacarığı, ünsiyyət bacarığı daha yaxşı olur. Hə, ünsiyyət bacarığı nədir? Bunlar hamı ilə, misal üçün, tez yola gedə bilmə, tez ünsiyyət qura bilmə, tez əlaqə qura bilmə bacarığıdır. Ünsiyyət bacarıqlı insanlar bunlardır. Hamı ilə hər kəsdən tez ünsiyyət qura bilirlər, hər kəsdən tez əlaqə qura bilirlər. Yəni, ünsiyyət bacarığı yaxşıdır bu insanların. Bunlar hansı bacarıqlardır, əsəmkarlar? Bunlar ünsiyyət bacarığıdır. Aydındır, ünsiyyət, hər kəsdən yaxşı ünsiyyət qura bilmək, hər kəsdən yaxşı əlaqə qura bilmək bacarığı, bax, ünsiyyət bacarığıdır, əsəmkarlar. Hamı ilə yaxşı ünsiyyət qura bilmək, hər kəsdən yaxşı ünsiyyət qura bilmək. Adam var, misal üçün, ünsiyyəti yoxdur. Bir qrupda bayaqların o kommunikasiya bacarığı var idi, dörd qalan. Odur. Misal üçün, adam var bir qrupda 5 il oxuyur, 3 il oxuyur, heç kəsdən ünsiyyəti olmur. Adam var bir qrupa 6 aya, 1 aya gəlir, 1 aya hamı ilə ünsiyyəti olur. Yəni, ünsiyyət bacarıqları biraz danışıq qabiliyyəti yaxşı olur, natiqlik qabiliyyəti, ünsiyyət əlaqə qura bilmə bacarığı, fikrini çatdırma bacarığı. Bu insanlar həm də elə danışır ki, inandıra bilir, inandırma bacarığı olur. Və gəldik psixomotor bacarıqlar. Psixomotor bacarıqlar hansı bacarıqlardır, dəyərli həmkarlar? Psixomotor bacarıqlar hərəkçi bacarıqlardır. Əl-qol bacarığı. Psixomotor bacarıq budur. Misal üçün, hərəkçi bacarıqlar nədir? Adam var, misal üçün, nə idrak bacarığı var, nə ünsiyyət bacarığı var. İdrak bacarığı da zəifdir, ünsiyyət bacarığı da zəifdir, hərəkçi bacarığı güclüdür. Ver bir dənə evi sənin üçün tiksin, başdan ayağa bütün işini görsün, versin. Bir şeyi ver, düzəltmədiyi bir şey yoxdur. Əl qabiliyyəti çox yaxşıdır. Yaxşı üzgüçü psixomotor bacarıqlıdır. Yaxşı usta, yaxşı aşbaz, yaxşı rəngsaz. Hamısı psixomotor bacarıqdır. Yəni, şəxsiyyət yönümlülük prinsipində deyir ki, təhsil alanlarda idrak, ünsiyyət, psixomotor bacarıqlarını formalaşdırmalısan. İnsanda bu üç tip bacarığın üçü də var və bu üç bacarığın üçü də vaxtında formalaşdırmalıdır. Əgər formalaşdırmazsa, müəllim hansı prinsipi pozar? Şəxsiyyət yönümlülük. Bax, belə bir sual verim, mənim ənənəvi sualım. Deyirəm ki, Əli əsəri oxuyur, amma əsəri beynində təhlil eləyə bilmir. Əlidə kurikulumun hansı prinsipi pozulub? Sual. Əli əsəri oxuyur, amma əsəri beynində təhlil eləyə bilmir. Əlidə kurikulumun hansı prinsipi pozulub? Şəxsiyyət yönümlülük. Niyə? Şagirddə idrak bacarığı yoxdur. Sonra, deyirəm ki, fidan şeiri əzbərə bilir, amma çıxıb danışmağa utanır. Fidanda kurikulumun hansı prinsipi pozulub? Şəxsiyyət yönümlülük. Niyə fidan? Çünki ünsiyyət bacarığı yoxdur, deyə ünsiyyət bacarığı zəifdir. Deyirəm, aydın dərsi bilir, amma fikrini çatdıra bilmir, fikrini izah eləyə bilmir. Kurikulumun hansı prinsipi pozulub? Ünsiyyət bacarığı yoxdur, şəxsiyyət yönümlülük prinsipi pozulub. Deyirəm, ISL fiziki tərbiyə dərsində psixomotor hərəkətləri, idman hərəkətlərini göstərə bilmədi, edə bilmədi. ASL-də kurikulumun hansı prinsipi pozulub? Şəxsiyyət yönümlülük. Niyə? Psixomotor bacarığı zəifdir. Bəli, təhsil alanlarda idrak, ünsiyyət, psixomotor bacarıqlarını inkişaf etdirməklə onlarda milli ümumbəşər dəyərlərin formalaşdırılması hansı prinsipdədir? Şəxsiyyət yönümlülük prinsipində öz əksini tapmaqdadır. Və həmçinin burada bir məsələ var. Milli və bəşəri dəyərlər. Milli bəşəri dəyərlər. Bax, gördünüz, milli qırmızıladım. Milli bəşəri dəyərlər nədir? Deyirəm ki, müəllim şagirdlərə 2-ci Qarabağ müharibəsindən, şəhidlərimizdən, şəhidlik zirvəsinin ucalığından, qazilərimizdən danışdı. Və müəllim kurikulumun hansı prinsipinə əməl elədi? Bir də deyirəm, müəllim şagirdlərimizə 2-ci Qarabağ müharibəsindən, şəhidlərimizdən, şəhidlik zirvəsinin ucalığından, qazilərimizdən danışdı. Müəllim kurikulumun hansı prinsipinə əməl elədi? Cavab, şəxsiyyət yönümlülük prinsipinə. Niyə? Çünki milli bəşəri dəyərlər haqqında məlumat verir şəhidlərimiz, qazilərimiz bizim milli bəşəri, milli dəyərlərimizdir.
Daha sonra müəllim şagirdlərə Novruz ərəfəsində, Novruz bayramı ərəfəsində dərsə girən zaman Novruz adətənlərimizdən, bu adətənlərimizin qədimliyindən danışdı. Müəllim kurikulumun hansı prinsipinə əməl elədi? Cavab, müəllim kurikulumun şəxsiyyət yönümlülük prinsipinə əməl elədi. Niyə? Çünki şəxsiyyət yönümlülük prinsipi budur, dəyərli həmkarlar. Ki, deməli, neyin edir müəllim? Milli ümumbəşəri dəyərlərə əməl elədi müəllim. Misal üçün də, Novruz adətənlərimiz bizim milli dəyərlərimizdir. Şəxsiyyət yönümlülük prinsipinə əməl elədi. Deyirəm ki, müəllim şagirdlərə, böyüklərə hörmət, kiçiklərə qayğı sevgidən danışdı. Müəllim kurikulumun hansı prinsipinə əməl elədi? Şəxsiyyət yönümlülük. Niyə? Çünki milli bəşəri dəyərlərə əməl elədi əziz həmkarlar. Baxın, bax, şəxsiyyət yönümlülük budur. Şagirdlərdə milli bəşəri dəyərlərin formalaşdırılması, onlarda idrak cinsiyyət psixomotor bacarıqlarının inkişaf etdirilməsi. Gəlin bir-bir baxaq. Loru dildə şagird yönümlülüyə, bax, lor, bax, bir prinsipi əzbərləməyə çalışmayın. Onun qaydasını əzbərləməyə çalışmayın. Çünki qayda prinsiplərdə, bu kurikulumun prinsiplərində qayda çox nadir hallarda düşülür. Həmişə burada situasiya düşür. İndi bax şagird yönümlülükdə. Deyin görüm, bizə nə demək istəyir şagird yönümlülükdə? Deyir müəllim, dərs keçən zaman həmişə özü maraqlarını güdmə. Şagirdlərin də maraqlarını nəzərə al. Yəni onun biraz nazı ilə oyna. Loru dildə bizdən nazı ilə oynamağı deyir. Şəxsiyyət yönümlülükdə bizdən loru dildə nə deyir? Müəllim şagirdi bir şəxsiyyət kimi, bir insan kimi, bir şəxsiyyət deyir, filan kəs bir şəxsiyyətdir. Bəli, onu bir şəxsiyyət kimi, bir insan kimi formalaşdır. Şəxsiyyətdə də nə olar? Birinci özünün bacarıqları olar. Hansı bacarıqlar? İdrak, ünsiyyət, psixomotor bacarıqları. Bəli, birinci şəxsiyyət kimi onda idrak, ünsiyyət bacarıqlarını formalaşdır. Sonra dəyərlər formalaşdır. Dəyərlərsiz insan şəxsiyyət ola bilməz. Hansı bu dəyərləri formalaşdır? Şagirdlərdə milli bəşəri dəyərləri formalaşdır. Aydındır, təhsil alanlarda idrak, ünsiyyət və psixomotor bacarıqları əsasında onlarda milli bəşəri dəyərlərin formalaşdırılması şəxsiyyət yönümlülükdür. Şagird yönümlülükdə Loru dildə deyir ki, şagirdin nazı ilə oyna. Şəxsiyyət yönümlülükdə Loru dildə deyir ki, şagirdi bir şəxsiyyət kimi formalaşdır. İndi gəlin baxaq, tələb yönümlülük prinsipi. Bəs tələb yönümlülük prinsipində nə deyir? Tələb yönümlülük prinsipində dəyərli həmkarlar deyir ki, fərdin, cəmiyyətin, dövlətin dəyişən ehtiyac və tələbatlarının nəzərə alınması. Bəs yaxşı, fərdin, cəmiyyətin, dövlətin ehtiyac və tələbatlarının nəzərə alınması dedikdə nəyi nəzərdə tutur? Baxın, tələb yönümlülük dedikdə onu nəzərdə tutur ki, Loru dildə deyir, onu nəzərdə tutur ki, deyir, müəllim, müasir dövrün tələblərinə uyğun dərs keç. Yəni, köhnə standartlarla dərs keçmə. Uşaqlara müasir, fərdin, cəmiyyətin, dövlətin bugünkü tələbi nədirsə onunla dərs keç. Onunla, müasir dərs keç. İndi suallara baxın. Deyir ki, şagird kompüterdən istifadə edə bilmir. Şagirddə kurikulumun hansı prinsipi pozulub? Şagird müasir kompüterdən istifadə bacarığı yoxdur. İnformasiya, media savadlığı yoxdur. Hansı prinsip pozulub? Tələb yönümlülük. Deyir ki, şagird yaradıcı düşünə bilmir. Şagirddə hansı prinsip pozulubdur? Tələb yönümlülük. Niyə? Müasir bacarıq yoxdur. Bax, bir də sizə açar yol deyim. Bayaqları mən sizə öyrətdim ya, 21-ci əsr bacarıqları bunları. Açar rahat yol deyim. Harada gördünüz ki, 21-ci əsr bacarığı yoxdur, bir məntiqlə fikirləşin. Harada 21-ci əsr bacarığı yoxdur, müasir bacarıq yoxdur şagirddə. 21-ci əsr bacarığı, müasir bacarıq yoxdur. Şagirddə 21-ci əsr müasir bacarıq yoxdursa, deməli müəllim müasir standartlara, müasir tələblərə uyğun şəkildə dərs keçmir. Şagirddə 21-ci əsr müasir bacarıqlar yoxdursa, deməli müəllim müasir qaydalara, müasir tələblərə uyğun dərs keçməyib, avtomatik tələb yönümlülük prinsipi pozulub. Tələb yönümlülük nədir? Şagirddə müasir qaydada dərs keç. Müəllim müasir qaydada dərs keçərsə, müasir tələblər də 21-ci əsrin bacarıqlarında olar. Tələb yönümlülük də bunu gedirik. Loru dildə deyir ki, müəllim müasir qaydada dərs keçməlidir. İndi gəldik nəticə yönümlülük prinsipi. Nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr forması da əvvəlcədən. Burada açar söz əvvəlcədən sözüdür. Bax, nəticə yönümlülük prinsipinin həmişədən mən demişəm, ilk dəfə olaraq bunu mən dedim ki, əvvəlcədən söz olmalıdır. Yəni, nəticə yönümlülük prinsipində əvvəlcədən sözü diqqət çəkir. Bax,
müəllimlər illik plan tutur. İllik plan tutur. Nədən ötürü tutur? Bir il ərzində nələr öyrətməlidirsə şagirdlərə, nə keçməlidir, nələr öyrətməlidirsə onu əvvəlcədən, nəticələri əvvəlcədən müəyyən edir. Misal üçün, may ayının sonuna qədər, iyun ayına qədər nələr keçməlidirsə sentyabrda onları müəyyən edir. Müəllim gündəlik plan tutur. Nədən ötürü tutur o gündəlik planı? Sabah dərsdə nə keçəcək, əvvəlcədən görəcəyi işi əvvəlcədən müəyyənləşdirir. Nəticə yönümlü prinsipinə əməl edir. Müəllim sabah keçəcəyi dərsdən əvvəlcədən oturur, axşamdan hazırlaşır. Nədən ötürü eləyir bu? Nəticə yönümlülük. Niyə? Yəni, nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyənləşdirilməsi. Bax, buna ait situasiya sualı. Deyirəm ki, müəllim illik plan tutmayıb. Kurikulumun hansı prinsipi pozulub? Nəticə yönümlülük. Nəzərdə tutulan təlim nailiyyətlərini nəticələr formasında əvvəlcədən müəyyənləşdirməyibdir. Deyirəm, müəllim gündəlik plan tutmayıb. Müəllim kurikulumun hansı prinsipini pozub? Nəticə yönümlülük. Görəcəyi işi əvvəlcədən müəyyənləşdirməyib. Müəllim sabah keçəcəyi dərsdə əvvəlcədən tanış olmayıb. Hansı prinsip pozulub? Nəticə yönümlülük. Əvvəlcədən sözü gördükcə nəticə yönümlülükdür. Sonra gəldik inteqrativlik prinsipi. Bəs yaxşı, inteqrativlik prinsipi nədir dəyərli həmkarlar? Təhsilin məzmun komponentlərinin biri-biri ilə və həyatla sistemli əlaqələndirilməsidir. Bir də deyirəm, təhsilin məzmun komponentlərinin bir-biri ilə və həyatla sistemli əlaqələndirilməsidir. Bu nə deməkdir, əziz həmkarlar? Baxın, təhsilin məzmun komponentləri daim bir-biri ilə və həyatla sistemli əlaqədə olmalıdır. Yəni, inteqrativlikdə də deyir ki, müəllim əlaqəli şəkildə dərs keç. İnteqrativlik prinsipində də deyilir ki, müəllim həmişə əlaqəli şəkildə dərs keçməlisən. İndi bu nə deməkdir inteqrativlik prinsipi? Bax, təhsilin məzmun komponentlərinin bir-biri ilə və həyatla sistemli əlaqəsinin əlaqələndirilməsi. Deyirəm ki, Ayda müəllimə, misal üçün də, tarix müəllimə, Aydan müəllimə şagirdlərə Səfəvilər dövləti Şah İsmail Xətai mövzusunu keçərkən Xətainin dəhnamə əsərindən də misallar gətirdi. Aydan müəllimə kurikulumun hansı prinsipinə əməl elədi? Bir də deyirəm, Aydan müəllimə Səfəvilər dövləti Şah İsmail Xətai mövzusunu keçən zaman Xətainin dəhnamə əsərindən də misallar gətirdi. Aydan müəllimə kurikulumun hansı prinsipinə əməl elədi? İnteqrativlik. Niyə? Çünki adam təhsilin məzmun komponentlərini bir-biri ilə və həyatla sistemli şəkildə əlaqələndirdi. Yəni, tarixlə ədəbiyyat fənnini əlaqələndirdi. Səfəvilər dövləti Şah İsmail Xətai hansı fəndi? Tarix fəndi. Xətainin dəhnamə əsəri hansı fəndi? Ədəbiyyat fəndi. Tarixi ədəbiyyatla əlaqələndirdim. Bu, fənlər arası inteqrasiyadır. Deyirəm ki, Azərbaycan dili müəllimi Sevinç müəllimə şagirdlərə sifət mövzusunu keçən zaman sifəti isimlə əlaqələndirdi. Bir də deyirəm, Azərbaycan dili müəllimi Sevinç müəllimə şagirdlərə sifət mövzusunu keçən zaman sifəti isimlə əlaqələndirdi. Deməli, Sevinç müəllimə kurikulumun hansı prinsipinə əməl elədi? Cavab, inteqrativlik. Niyə? Bunu, deməli, sifəti isimlə əlaqələndirdi. İnteqrasiya, bu hansı inteqrasiyadır? Fən daxili inteqrasiya. İkisi də Azərbaycan dili fənninin daxilində getdi. Amma bayaqki fənləri çıxmışdı deyə o fənlər arası inteqrasiyadır. Bu fən daxili, ikisi də Azərbaycan dili fənninin daxilində getdi. Hər ikisi inteqrativlik prinsipidir. Deyirəm ki, biologiya müəllimi şagirdlərə insan ürəyini keçən zaman insan ürəyini məməllərin ürəyi ilə əlaqələndirdi. Bu da inteqrasiya prinsipidir. Niyə? Çünki hər ikisi fən daxili inteqrasiyadır. Və bir də bu da bir şeylə var. Təhsilin məzmun komponentlərinin bir-biri ilə və həyatla sistemlə əlaqələndirilməsi. Hə, fənn üstü inteqrasiya anlayışı da var. İndi deyəcəm. Bax, deyirəm ki, ibtidai sinif müəllimi Aysel müəllimə şagirdlərə işıqfordan istifadə qaydalarını öyrətdi. İşıqfor bilirsiniz də nədir? Svetofor. Ki, uşaqlar qırmızıda dayanmaq lazımdır, yaşılda keçmək lazımdır, piyadalar svetoforundan hərəkət edəmək lazımdır. Bir gün, deməli, Aytac müəllimə bunu öyrətdi, bir gün Bəhruz, Aytac müəllimənin şagirdi Bəhruz, yol keçərkən Aytac müəllimənin öyrətdiyi qaydalara doğru düzgün şəkildə əməl elədi. Aytac müəllimə hansı kurikulum prinsipinə əməl elədi? İnteqrativlik. Fəndə, bax, biri var məzmun komponentlərinin bir-biri ilə, bəyək ki, fənnin bir-biri ilə idi. Nə olsun fənlər arasında fən daxil idi? Məzmun komponentlərdir. Bir də var həyatla əlaqələndirilməsi. Bu cür həyatla əlaqələndirilmədir.
Deyirəm ki, daha sonra coğrafiya müəllimi Murad müəllim şagirdlərə coğrafiya müəllimi Murad müəllim şagirdlərə zəlzələ zamanı yəni görüləcək tədbirləri öyrətdi. Bir gün Ayxan zəlzələ baş verən zaman Murad müəllimin deməli öyrətdiklərinə düzgün formada əməl elədi. Bu inteqrasiyanın hansı kurikulumun hansı prinsipidir? İnteqrasiya, inteqrativlik. Bəs inteqrasiyanın hansı növüdür? Fən üstü, yəni fəndə öyrəndiyini həyatla əlaqələndirilir. Aydın da inteqrativlik budur. Dəyərli həmkarlar, inteqrativlik prinsipində də deyir ki, düzgün formada əlaqələndirilmək lazımdır, dərsə əlaqələndirmək lazımdır. Və gəldik qiymətləndirmə standartı. Qiymətləndirmə standartı nədir? Təhsil alanın nailiyyət səviyyəsinə qoyulan dövlətin tələbidir. Ən rahatı budur. Təhsil alanın nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi dedikdə nəyi nəzərdə tutur? Təhsil alanın dövlət tələbi, nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi dedikdə onu nəzərdə tutur ki, dəyərli müəllimlər. Baxın, bax biz şagirdlərimizə dərs keçirik, düzdür. Bu dərsimizdə şagirdlərimizə dərs keçirik. Hamısı bizə eyni formadamı gətirib nailiyyət göstərir? Xeyr, hərəsi bir formada nailiyyət göstərir. Biz hamısına o nailiyyətin hamısına eyni formadamı qiymət yazırıq? Xeyr, hərəsinə bir cür qiymət yazırıq. Bunu, bu tələbi bizə kim qoyub? Dövlət. Bəli, birinə 5 yazırıq, birinə 4 yazırıq, birinə 3 yazırıq. Bax, bu tələbi bizə dövlət qoyub. Ona görə bu qiymətləndirmə standartı adlanır. Nədir qiymətləndirmə standartı? Təhsil alanın nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi qiymətləndirmə standartıdır. Buna aid bir situasiya sualı deyim. Deyirəm ki, Aysel mənim ən yaxın dostumun övladıdır. Aysel'in nailiyyəti aşağı olsa da onun yüksək qiymət yazım. Mən hansı prinsip əməl edirəm, pozaram, hansı prinsipi qiymətləndirmə standartı? Niyə? Təhsil alanın nailiyyət səviyyəsinə qoyulan dövlət tələbini pozaram. İndi gəlin başdan bir-bir baxaq. Kurikulumun prinsipləri hansılardır? Şagird yönümlülük. Loru dildə nə deyir? Şagirdin nazı ilə oyna. Yəni şagirdin nazını, istəklərini nəzərə al, onun maraq və tələbatlarını nəzərə al. İkinci prinsip nədir? Şəxsiyyət yönümlülük. Nə deyir şəxsiyyət yönümlülükdə? Şagirdlərdə idrak, ünsiyyət, psixomotor bacarıqlarını inkişaf elətdir, milli bəşər dəyərlər formalaşdırır. Yəni şagirdi bir müəllim şəxsiyyət kimi formalaşdırır. Loru dildə şəxsiyyət kimi deyir. Tələb yönümlülük nə deyir? Deyir, fərdin, cəmiyyətin, dövlətin dəyişən ehtiyac və tələbatların nəzərə alınması. Deyir, müəllim, müasir tələblərə uyğun dərs keç. Tələb yönümlülüyə deyir ki, köhnə, ənənəvi yolla yox, müasir tələblərə uyğun dərs keç. Sonra nəticə yönümlülük prinsipində nə deyir? Əldə olunacaq təlim nailiyyətlərini nəticələr formasında əvvəlcədən müəyyən elə. Bəli, əldə olunacaq təlim nailiyyətlərini nəticələr formasında, yəni görəcəyin işin planını əvvəlcədən qur, nəticə yönümlülükdür. İnteqrativlik prinsipi nədir? Təhsilin məzmun komponentlərinin bir-biri ilə və həyatla sistemlə əlaqələndirilməsi. Bəli, yəni inteqrativlikdə də deyir ki, daim əlaqəli dərs keç. Qiymətləndirmə standartında da deyir ki, şagirdlərə düzgün qiymət ver, nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi düzgün qoy. Dəyərli həmkarlar, bugünkü dərsimiz bu qədər. Ümid varam ki, kanalımıza abunəsiz deyilsinizsə, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi, videomuza şərh yazmağı unutmayın. Təşəkkür edirəm.